Az yaşlı niye sigara satsın? Bəs göstərir. Ben karşıda özür dilerim elinde. Şəxsiyyət vəsiqəniz var mı? O mənim 18 yaşı var ya 20 yaşı. Şəxsiyyət vəsiqəsini soruşdu. Sağ olun. Bu arada şəxsiyyətimiz de var. Verin bu. Verin bu. İnzibatı Qatalar Məcəlləsinin 455.2. maddəsində qeyd edir ki, yetkinlik yaşına çatmayanlar tütün məmulatı satışı qadağandır. Yəni həmin şəxslər inzibatı qaydada cərimə olur. Mən hamısına xəbərdarım. Və niyə satırsınız? Neçə yaşınız var? 15 yaşınız var. Aydın, çox sağ olun. Məktəbli sumkası var üstündə, məktəbli sumkası. Niyə satırsınız az yaşlıları? Soruşdum mənim, dedi 18 yaşında. Axı siz əgər şübhələnmişsiniz ondan şəxsiyyət vəsiqəsini tələb etməliydiniz. Şübhə doğurdu ona görə siz ona bütün məmulatı satmamalıydınız. Səhvinizə etiraf edirsiniz də? Aydın.